Azərbaycanda dekabrın 20-sinə gözlənilən hava haqqında məlumat açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər arabir duman olacaq, gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub qərb küləyinin arabir güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 10-14 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə isti, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 753 mm civə sütununa enəcək, nisbi rütubət 60-70% olacaq. Dekabrın 20-sində və 21-ində Abşeron yarımadasında atmosfer təzyiqinin xeyli tərəddüdü. Arabir güclənən cənub-şərq küləyinin 21-ində şimal-qərb küləyi ilə əvəz olunacağı gözlənilir ki, bu da əksər metastasiya insanlar üçün əsasən əlverişsizdir. Sabah Azərbaycan rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin gecə və axşam bəzi şimal və qərb rayonlarında yağıntı olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 7-12 dərəcə isti olacaq.